darıxdırıcıdı, mövzu axtarırsınız. Onda sosial şəbəkələrdə Azərbaycanı hədəfə alanlara cavab verin. Artıq neçinci dəfədir ki, Azərbaycanı beynəlxalq tədbirlər ərəfəsində nişan alan xarici kütləvi informasiya vasitələrinin, blogerlərin, dili bizdən olan amma mənəviyyatı yabancı tullantıların çıxışlarını reaksiya verin. O boyda müharibədən qalib çıxan, dərhal da böyük bərpa prosesinə start verən, bununla yanaşı nüfuzlu beynəlxalq idman layihələrini qəbul etməyə başlayan, Formula 1-in ardınca da futbol üzrə Avropa çempionatının görüşlərinə ən yüksək standartlara uyğun olaraq ev sahibliyi edən ölkənin karbanına o qədər hürən var ki, həmişəki ənənəvi sevməzlərimiz Azərbaycanın qələbəsini həzm edə bilməyən beynəlxalq mədə bağırsaq sistemi, o cümlədən Azərbaycanlı adını daşıyan, amma məzmunca tam fərqli bir mənsubiyyət xilqəti Şahin Rızayev. Rusiyaya məxsus Nizavismaya qazetada Azərbaycanın gerçək uğurlarını şübhə altına almağa hesablanan yazısında bu qələmcik və ya bu qələmuncuq əslində Rusiya polis əməkdaşı Gusevin qətlə yetirdiyi soydaşımızdan yazmalıydı. Hətta dərc etdirə bilməsəydi belə, mövqeyini rus dilli platformalarımıza çıxarmalıydı. Canı cəhənnəmə, heç olmasa iki jurnalist çağırıb qarşılarında briefingə bənzər nəsə keçirərdi. Amma bu adam 44 günlük vətən müharibəsində dilini dinməz yerinə qoyub, indi meydana çıxır və Azərbaycanın zəfər imicinə çirkab dolazılır. Sosial şəbəkələrdəki möhtərəm həmkarlarımız, gəlin onların üzərinə gedək. Qurban Məmmədova efir tanımaqdansa, Xocalı işgəncələrindən yadınızda qalanları öz ayağımıza yazmaqdansa, media haqqında yeni qanun ən qısa müddətdə müzakirəyə çıxarılaraq qəbul edilməlidir. Bu qanun layihəsinin müzakirələri zamanı biz dövlət üçün təhlükəli potensial qara deşikləri də tapmalıyıq. Media agentliyi öz səlahiyyət və məsuliyyətini ən kiçik detalına dək mənimsəməli, hakimiyyətinin gücünü, iqtidarını əxs etməli, ənənəvi mətbuat mühitində normal şərait yaratmalıdır. Bu proseslərlə yanaşı, sosial medianın fəaliyyət müstəvisini də dövlət əl gəzdirməlidir. YouTube, Wikipedia və Facebook Azərbaycan əleyhinə ciddi prosesləri nəzəri praktik əsaslarını təşkil edir. Baxın, Azərbaycanı dağıdan, Gəncəni bombalayan, vətəndaş müharibəsinin milləti sürükləyən, dövlətin başına küçədən xoşa gəlməz bir təsadüf kimi gələn şəxslər özlərinə internet resurslarında necə də tovuz quşu quyruqları çalır. Ulu Öndər Heydər Əliyev, bütün zəfərlərimizin banisi bəs İlham Əliyev necə? Onlar hansı ifadələrə qonaq edilir? Bir baxın, kim nə istəyir yazır, kim nə istəyir əlavə eləyir? Axı Çin, Türkiyə, Rusiya yolları var, Türkiyənin öz Wikipediyası var. Niyə biz Wikipedia, Facebook və YouTube-la bağlı tədbirlər görmürük? Bu platformalarda normal qayda yaratmaq istəmirik. Axı heç kim ən yeni tarixi çoxdan möhləti çıxmış ənənəvi tədris kitablarından öyrənmir və öyrənməyəcək də. Yeni yetmələr, gənclər tarixi bu platformalardan öyrənir. Adlar qalır, mahiyyət dəyişir. Məsələn, bir zamanlar Dilarə Əliyevamız var idi. Müxalifətçi idi, amma azadlıq cəfakeşi idi. Bu yolda da həlak oldu. İndi də müxalifətdə bir Dilarə var. Miriyeva olmalıdır, səhv eləmirəmsə. Rəhmətlik Dilarə Əliyeva jurnalistlərin sevimlisi idi. Ona biz böyük bacımız kimi baxırdıq. Dilarə Miriyeva isə bacı demək, yaxınlarımızı təhqir etmək olar. Buyurun, minaya düşüb, şəhid olmuş həmkarlarımız Siraj və Məhrəm haqqında bu adam nə yazır? Qarabağda minaya düşərək ölən jurnalistlərə görə dünən ASTV önündə toplaşdılar, tədbir keçirdilər. Bu statusun ardını oxumaq istəmirəm, çünki anti-yigenikdir. Müəllifin siması tək. Amma bunu yalnız mən mi deməliyəm? Axı, şəhadətə qovuşmuş həmkarlarımızın cavab vermək imkanı yoxdur. Hara baxırıq? Özü də görün, bizi hardan vururlar. Dövlət mina terrorunu ən yüksək məsuliyyət təddində qaldırır. Ermənistan artıq müqavimət göstərəcək halda deyil. Müharibənin ilk günündən bu saata dək əvvəl döyüş hərəkətləri aktiv cəryan etdiyi ərazilərə, sonra isə işğaldan azad edilmiş yaşayış məntəqələrimizə, elə təkcə Ağdam rayonuna neçə ölkənin diplomatı ezam edilib. Mən diplomatik korpusa qoşulub Azərbaycanın tarixi şəhəri olan Ağdama səfər etmişəm. Burada biz böyük miqyasda dağıntıların şahidi olduq. Bu bizim üçün xoşa gəlməz haldır. Buna yanaşı biz dünən müsbət bir irəliləyişin baş verməsi ilə ümidləndik. Ermənistan 97 min mina basdırılmış ərazinin xəritəsini Azərbaycana təqdim edib. Biz inanırıq ki, bu hal bu ərazinin minalardan təmizlənməsi və yenidən qurma işlərinin aparılması prosesini tezləşdirəcək. Biz həm də ona inanırıq ki, Ermənistan beynəlxalq öhdəliklərini qəbul edib, digər yerlərdə olan minaların xəritəsini də verəcək və bu, işğaldan azad olmuş ərazilərin minalardan tam
şekilde təmizlənməsini, insanların öz ərazilərinə qayıtmasını və quruculuq işlərinin aparılmasına köməyi təmin edəcək. Biz inanırıq ki, bu hadisə iki dövlət arasında uzun müddətli danışıqların başlanğıcı olacaq. İki qonşu dövlət arasında münasibətlər müsbət həllə doğru gedəcək. Mən burada ilk dəfəyəm, ona görə də o qədər də çox məlumatlı deyiləm. Amma Xarici İşlər Nazirinin sayəsində bu yerlər haqqında məlumat alırıq. Əlbəttə ki, istənilən bölgəni belə dağılmış vəziyyətdə görmək xoş deyil. Bu həqiqətən də kədərlidir. Əvvəl onu deyim ki, mən bir neçə ay əvvəl bizim yüksək səviyyəli nümayəndə heyəti ilə birlikdə burada olmuşam. Onlar işğaldan azad olunmuş əraziləri ziyarət edən ilk nümayəndə heyəti idi və bir neçə aydan sonra məndə yeni bir təəssürat yarandı. Bir tərəfdən müşahidə məntəqəsi kimi istifadə olunan və yeganə salamat qalmış məsciddən başqa dağıdılmış ərazilər, bir tərəfdən də mən buradakı böyük yol qovşaqlarının tikintisini və yeni infrastrukturun yaradılmasını görürəm. Mən hətta yeni əkilən ağacları görmüşəm ki, bu gələcəkdə salınacaq bağların və parkların salınmasına mühüm rol oynayacaq. Bu həm də vacib və simvolikdir. Məncə 30 il bundan əvvəlki xatirələrdə olan Ağdamın yenidən daha da çiçəklənməsi və gözəlləşməsi Azərbaycanın əsl vizit kartı olacaq. Yəqin ki, yeganə təəssüf doğuran məqam ondan ibarətdir ki, bu işlər müəyyən vaxt aparacaq. Çünki infrastrukturun qurulması ərazilər minalardan təmizlənəndən sonra aparılır. Başqa ölkələrin təcrübəsi göstərir ki, bunun üçün kifayət qədər vaxt və vəsait sərf edilməlidir. Göründüyü kimi, Azərbaycan hökuməti bu şəhəri yenidən bərpa etmək üçün maksimum gücünü sərf edir. Əslində, mən birinci dəfədir ki, bura gəlirəm. Əvvəlcə gözlərimə inanmadım. Şəhər tamamilə dağılıb. Mən belə bir şey görməmişdim. Buranı doğru olaraq Qafqazın Hirosiması adlandırırlar. Hər şey dağıdılıb. Demək olar ki, həyat izi qalmayıb. Mən ümid edirəm ki, yenidən qurma işləri uğurla gedir və yenidən qurma işlərində İran kimi dost ölkələr bu prosesdə yaxından iştirak edəcək. Bu izamiyyətlər bir kütləvi informasiya vasitəsinin yaya biləcəyi məlumatlardan 10 dəfələrlə səmərəli olmaqla Azərbaycan Prezidentinin böyük ustalıqla apardığı informasiya müharibəsinin tərkib hissəsidir. Hər yerdə də prioritet işğaldan azad edilmiş ərazilərimizin indi də minalardan azad edilməsidir. Uşaqlar o minalardan şəhid olublar. Dilarə Miriyevanın plebey beyni anlamır ki, danışıqları Kərimli Koçaryan cinahını ələ verir. Bədbəxt qadın və bu hədiyan müəllifinin üzərinə getməyən, onu doğulmasına peşman etməyən teleliberalları da anlamıram. Bu qədər də olmaz axı.